Rusya prezidenti Vladimir Putin Ukrayna hərbiçilərini ölkədə hakimiyyəti özəllərinə almağa çağırib. Rianova istixbarat verir ki, Kremlin rəhbəri bu barədə təhlükəsizlik şurasının iclasında deyib: "Hakimiyyəti öz əlinizə alın". Görünür, bu olacaq. Kiyevdə məskunlaşan və bütün Ukrayna xalqını girov götürən bunlar komand və neonasist dəstəsi ilə danışıqlar aparmaqdansa Görünür, bizim üçün sizinlə danışlar aparmaq daha asan olacaq. Putin həmçinin Ukrayna əsgərlərini radikalların dincə halidən canlı qalxan kimi istifadə etməsinə imkan verməməyə çağırıb. Ukrayna silahlı qüvvələrinin hərbiçlərinə bir daha müraciət edirəm. Neonassistlərə və banderachılara uşaqlarınızdan, arvadlarınızdan və qocalarınızdan canlı qalxan kimi istifadə etmələrinə icazə verməyin.